Nadir, xəstə hanı? Salam xanım, xoş gəlmişsiniz, buyurun. Adınız nədir? Tərana, doktor Tərana. Xoş gəlmişsiniz Tərana xanım, buyurun. Qızım, vermişsiniz, gəlmişim, gəl saat 4-də qalam. Bəli, buyurun. Vermişəm, gəlin, buyurun, oturun. Adınız ədalətdir? Ədalət xanım? Xeyr. Vızıvda ədalət xanım? Yoldaşımıza zakaz verdirmişəm xanım. Xoş gəlmişsiniz. Bayanı? O bir otaqdadır. Utanır gəlməyə. İndi siz mənə... Orası ağrıyır ki, utanır? Ağrıyır da, müəyyən yerlər ağrıyır. Mən öyle müəyyən yer həkim deyirəm axı. Müəyyən yer deyirəm. Düz verməmişsiniz. Müəyyən yerlərə baxır. Müəyyən yer. Doktor, adınız ne oldu? Tərana həkim, 100 dəfə dedim. Tərana həkim, axı siz vızıvnoy deyirsiniz. Vızıvnoy nədir? Vızıvnoysun. Mən sizə vızıvı verirəm, siz də gəlsə olsun vızıvnoy. Düzdür. Mən yəni haram ağrıyır, yəni haramız ağrıyır, nəyimiz ağrıyırsa zakaz verir, gəlirsiniz. Bəli. Zakaza gəlsiniz, zakaza gəlsiniz. Ağzımı sil bacım, həkimə zakaza gələn deməzlər. Vızıvı gəlir. Gecənin bir yarısı siz təcili yardım deyə müraciət edirsiniz. Bəli. Biz də gəlirik, amma müəyyən yerə yox. Müəyyən yerə mən gələm, hələ gəldim. Salam mələkim, müəyyən yerə nə edeyim? Təcili oraya izin eləmək olmur. Niyə? Qətiyyən, Hipokrat adamıyıq biz. Bəli, siz əl basmışsınız. Görürsən ki, hər yerdə belə eləmişik. Yəni, zamancı, nədir bu demək? Belə eləyir ki, sakit, yəni müəyyən yer yox. Ona biz beləyik, babam. Məsələn, baba sildi, onlar hamısına siz baxırsınız da. Belə eləmişik. Çirtdadım özümə. Doktor Əli Öysəti çağırdı. Bir dəfə də vızıb, həkim ve müəyyən yer. Gözləriniz niyə belə sədi? Yuxuluyam da, gecə 4-də qalmış, onun vızıvları elə bir gözə tərənə, o çirətdə baba mənim, yoyubaba, ayaq üstə, çamadan üstündə yatır, amma bu da burada işə deyil, biləyirəm. Gecəm bir orsana nə mesaj gəlir, anam bacı, gecə deyə, bu mesajlar nədir? Yoldaşıma gəlirdi, hə? O da sizi var, müəyyən yer üçün başqa, müəyyən yerinə nə olur? Müəyyən yerə, indi mən sizə deyəcəyəm, siz də mənə deyirsiniz, mən də gedib orada ona deyəcəyəm, onun üçün nə deyəcəyəm? Hədə, sən baxacaqsan bir no, bir no sən baxacaqsan, onda qoyay biz şeyə, nəyə? Təcili maşınımıza, skoriya. Yo, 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 qorxur. Yo, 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 oral, o yanlara da sürməyin onu. Xahiş eləm, skorun görəndə o titriyir. Adala. Bəli, titriyir. Adala, bax, titrəmək. Adaladır. Bənədir, bə. Ax, hipokrat, hipokrat. Titriyir də, qorxur da, kişi də olanda nə olacaq, qorxur da. Yaxşı, müəyyən yeri nədir? Ağrıyır da, ağrıyır. Bir nömrəli ağrıyır. Adalət qardaş, bacına hesab elə. Yox, yox, gəlməyəcək, yox, gəlməyəcək. Sancılanır. Bəli, ya sancılar, müəyyən yer yox, sadəcə sancılar, quru-quru sancılar öldürür onu. Quru-quru sancılar, dənizə gedib? Gedir. Bəlkə qara ciyəri, dalağın zadı qum topluyor. Olar, olar səncə. Bastırmısan quma. Mən nə soruşsun? Bağa gedir kişi xeylağı da, qumda. Hipokrat bizə vermir. Bunlar üstədir də. Bəs niyə deyilir ki, quma bastırır ağırlarınız ki, zəhəsələyir? Hipokrat köpübizliyidir, təbabətdir o el adamlarının. Bastırdı bu kişi özün quma, müəyyən yer getdi qumada, toxladı da. Sızdı? Sızıb da, qum. Çırpmaq lazımdır onu. Adımız necə oldu? Tərana həkim, Tərana, tü hərfi ilə. Daha, baba, bu adımın başıdır ya. Doktor Tərana, bəyəm o quma bastandı, o bəyəm pilsusdur ki, bəyəm çəkib bəyəm özünə. Deşik ard açıqdırsa gedirdi. Həkimliyi bilirik də, qumu çəkir, söz sonra biz qalırıq, abara filan kəsin böyrəyinə daş, haradan qum gedər, qum bədəni haradan sızar, anam bacım, mən onu bilirsəm o, mən gedəndə inancan ayağıma baxır, keçirdirəm, gedirəm dənizəm. Sizin açıq yeriniz baxır. Özüm də heç sıvaq, doktor, biz doktorlar görmürsən, dənizdə doktor. Görmüsən? Yox. Vadalaz görərsən, biz doktorlarda ağab bağı görsən, tüm doktorlar maya yiyin maya. Bax, bədənə bax, ağab. Kişilər də ağrınlar. Çünki dənizə net. Doktora dənizə gəlməyəm. Baseniyə gidərsiniz onda siz? Yox, baseniyə işirlər, yox. Hamı baseniyə işir. Ən belə bahalı baseniyə işir. Azərbaycandır da. Hamı ora bıraxır. Görürəm, dənizə toyda gidən var. Baseniyədə biri gedir, toyda gedir. Fızqırıdır bu. Böyle kiçili gedirlər. Hamı. Baseniyin yarısı suda yarısı işəmə. Yəndir. Hamı ora bıraxırdı, hamı ora bıraxırdı. Dənizə də bıraxırdı, oldu, mən simsəşərəm elə şeydir. Ədələf qardaşa deyin ki, tosturan tut ona. Tosturan hırasını tutun. Tut, böyük müalicə, Hipokratın ən böyük müalicəsi kəşmidir. Tosturan. Tutdun ədələtən. Bəli. Fızqır, girini tosturanın sonra bax.
qum gələcək hamı. Qum nə? Nə bilim, birinci veş edirəm. Çəkim şək gətirir, çəkim şək gətirir. Çəkim şək gətirər. Çəkim şək gətirər. Əl basmış adamam, onu mən 5 dəfə. Bastım. Bas, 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 bas. Hipokrici mənə qovdu ki, bastı, mən öldüm. Birincisində inanmadılar. Hər dəfə demişəm ki, Hipokratın ən birinci tələbəsiyəm, mən. Haa, lap gözəl. Evimdə onun şəkili var, ondan qolleyi, qolleyi. Doktor, qolleyi, qolleyi kimdir? Elimin atası, sirrlərimiz ondadır. Qolleyi dədə hamısı? Haa, qolleyi, qolleyi dədə də bənə. Elimin atası da atarım. İlkür sənə nələrin var onda? Nəyi? Sirrləri. Mənim nə sirrim? Deyirsiniz ki, bütün sirrlərimiz ondadır. Elimin sirri, elimin. Mən onu görmüşəm ki, qolleyi, qolleyi. Bəcə, əl basmışam şeyinə, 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 şeyinə. Hipokrata zarına kitabı var onun. Əl basır, yeeeyy. Haa, mən başqa şey başa düşdüm. Elimlənmişik də, elimlənmişik. Doktorlar görmüşsə, ömrümüzün yarısı oxumağa gedirdi. Bax, açqını görürsən, hamımızda açqı var. Hələ görürsən ki, göz həkimin gözündə də açqı var. Haa, düzdür. Görürsən? Görmüşəm, düzdür. İndi doğuzdurum səni. Yox, ədalət qardaş, müəyyən yer və denən ki, qum sızı. Dənizi də gedməyim, boğa-boğdur, boğa-boğdur. Dırkalar açılıb dənizdə, hamuran gedir oraya o tərəfə. Gedməyim dənizi, bu illəri gedməsiniz, nə olar? Görməsən, badalazdan barbar, badalaz qalıb deyə, girmə suya, burdan qışqırır ora. O üçün oğlamdan sonra sən gedib onu çıxadarsan, burdan qışqırır, gedmə, gedmə. Badalazlar da oturumlar o dənizə, gedmişəm oyna dənizə, xoşum gəlmədi. Badalazlar demədə, sən bu suyun qırağında deyəbsən, gecə oğlamızı, ged o tərəfə, suyun ortasında qal. Gəmi ilə, ayna, oyun çıxardır, yaqda ilə, oyun çıxardır. Burada da bizim çimirim. Mən getdim aşağıya, sən Aha, qiymət hərcə. Nəysə, mənim nəyimi lazım? Ədalətə gəl... İndi bəs onu dərmanızla... Şam qoy ədalətə. Nə şamı? Ədalətə, papavirindən dibazolun şamların sox ədalətə. Aha, qum gələcək. Qum yumuşatsın. O beləm, deyirdim, qum tır. Siz şim basmışsınız da, Hipokrata əl basmışsınız da. Hipokrata şam basmaya əl basmamış ki, boşa çağırırsınız da. Və gidin. Bəli, doktor. Elə gizgizə şeylərsən, biz qorib olmuşdur. Təziri yardım həkimdən biri gecə mən gedmişəm, deyir, doktor, tərəyirəm. Nəyə? Dedim, reksona var. Deyir, doktor, tərəyirəm. Dedim, gecənin bir aləmdə nə boxayım sən tərəmsən, otaqda. Qaldım mat, elə bilə bilmirik. Dedim, o tarlamıza geçimdir, bana niyə saçımız dövdü ya. Allah sizi bilir. Soydu məni, anabacı qoymadı, mən doğrusu. Bu nalısın? Bura qoyurlar da, bura. Əlim belə eləyir, burada iğnə ilə yazılır. Hazır, hazır, hazır iğnə. Əlim belə eləyir, bizə dürüb pul qoyur, çıxıram, 2 manat qoyur, nəzir qoyur. Oturam qapının ağzına, gedirəm. 2 manat, 4-də 2 manat, başqalarına pul verirlər, bizə pul verirlər, həkimlərin, sizlərin canı çıxırlar. Oxumuş ye, dörddə evvə gəlir. Düz deyirsiniz. Yatacaqsınız indi. Sən bir amca uzan, yat gedərsən. Xaxın evində, yorğan döşəndə. Sağ olun, doktor, gəldi. İndi mən şam eləyim deyirsən ona. Ədə, gəlirəm, ədə. Şam eləyəcəyəm indi. Şam eləyəcəyəm, bu qumları şeyləsən, pırtınlaşsın da üstünə aşağı. Amma tökləcək. Ayıb gecəm yasın, narahat eləməyim bizə. Həkimin nə olardı? Onu deməyim bilər ki, cəzat dörddə xəstələrinin 12-yə qədər həll eləyin. Sağ olun, doktor.